Geceniz xeyir olsun əziz Azərbaycan televiziyasını izləyən tamaşaçılarımız. Bizim daimi tamaşaçılarımız çox gözəl bilir ki, düz bir həftənin tamamında yenidən Bakı gecələrində sizinlə bərabərik və bu deməkdir ki, bugün də sizi çoxdan gözlədiyiniz sevimli bir qonaqla maraqlı ünsiyyət gözləyir. Təbii ki, biz onunla ünsiyyət quracaq, siz də yəqin ki, bizim müsahibəmizdən böyük zövq alacaqsınız, buna əminəm. Bugünkü qonağımız Milli Konservatoriyanın professoru, Respublikanın xalq artisti Möhlət Müslümovdur. Möhlət müəllim, xoş gördük sizi verilişimizdə. Xoş gördük, mən də salamlayıram. Tamaşaçıların gecəsi xeyir olsun. Mən sizi gecəniz salamlayıram. Şükür Allah, yaxşıyım. Çox gözəl. Həmişə yaxşı olun. Bir məkandayıq, təbii ki, yaxşı olmalıyıq. Əlbəttə. Möhlət müəllim, ənənəvi bir sualla istərdim verilişimizə başlayaq. Ümumiyyətlə, Bakı gecələrini sevirsinizmi? Bakı gecələrini mən nəinki sevirəm, mən nəfəs alıram Bakı gecələrindən. Bakı deyəndə, Bakı gecələri deyəndə mən elə bir ki, təzələnirəm. Ruhum dincəlir. Və o, ən çox sevdiyim mahnı düşür yadıma, hansı ki, ifa eləmişəm o mahnı mənim. İfamda var. Doğrudan da Bakının gecələrindən yoxdur, dünyada yoxdur. Mən deyərdim ki, əsrarəngiz gecələrdir Bakının gecələri. Məhlət müəllim, Bakıda dünyaya göz açmışsınız. İstərdim uşaqlığınızın Bakısından biraz danışasınız. Bəli, mən Bakıda göz açmışam, Bakıda doğulmuşam, yaşamışam, oxumuşam. Ümumiyyətlə, hərdən oturam, yadıma salıram. Şagirdlikdən ustadlığa gedən bir yol. Görün nə boydu yoldur bu. Bunun üçün də hamısı yadımdadır şagirdliyə, yəni ilk məktəbə getdiyim gün, ilk tələbə olduğum gün Asif Zeynallı adına Bakı Musiqi Məktəbinə qəbul oldum. Və bu əyləşdiyimiz gözəl məkan ki var, mənim demək olar tələbəli illərim boş vaxtımız olan kimi gəlirdi bura. Bura gələndə mənim ruhum dincəlirdi və bayaq da bura gələndə düzdür, mən nostalji yaşamağı sevmirəm çox. Amma yenə də olsa nostalji yaşadım. Yadıma düşdü mənim o gənclik. 15 yaş mən demərəm ki, çox belə gənclikdir. Elə uşaq kimi olursan, indiki yaş fərqim fikirləşəndə. Yeni yetmə. Bu mənim demək olar ki, bütün tələbəli illərim buralarda keçib, bu məkanda keçib. İstərdim ailənizdən biraz danışasınız. Ümumiyyətlə, necə uşaq olmuşsunuz, necə bir ailədə böyümüşsünüz? Mən ailənin tək oğluyam, bir bacı, bir qardaşıq. Adi ailə, amma adi olmağına baxmayaraq, xalq musiqisinə bağlı ailə idi. Atam baxmayaraq ki, musiqisi deyildi, amma musiqini sevirdi, musiqiyə bağlı adamdı. Muğamları sevirdi, muğamları bilirdi. Anam da evdar qadın idi, amma çox savadlı qadın idi. Gündəlik qəzetləri oxuyardı, kitablar oxuyardı. Ərəb dilində olan ən qəliz sözləri, əruz vəzinini, mən bilmirdim onda, uşaq idim, əruz vəzinlədir. O sözlərin mənasını anam mənə başlayırdı. O da ondan irəli gəldi ki, mənim ana-babam 25 il Nəzəfdə qumda ruhanilik təhsilə almışdı. Çox böyük din üzrə alim idi. Yəni, onun böyük evladı idi anam. Anamı da elə o öyrətmişdi. Demək olar ki, anam universitet qurtaran insanlardan mən deyərdim ki, çox savadlı bir evdar olmağına baxdı, çox savadlı qadındı. Mən də göz açdım, evimizdə musiqi işitdim, evimizdə musiqiyə məhəbbət, qəzələ, mütaliyə və bilirsiniz, onun mütləq təsiri olur bir evdə, bir ailədə doğulan uşağa ki, o ailədə nəyəsə maraq var valideynlərdə, mütləq o uşağa da sirayət edir. O cümlədən mənə də sirayət elədi, musiqiyə böyük həvəsim oldu. Mən 2 yaşından deyirlər ki, məndə hiss ediblər musiqi olan marağı və qabiliyyəti. Elə-elə-elə-elə mən bəzi alətləri özüm-özümə öyrənmişdim, ifa edirdim. Məğarə ifa edirdim, gitara, uşaq gitarası çalırdım. Elə sonra o çətin illərdir yeşik taxtasına mıx vırırdım, özümdən simlər asırdım, deyirdim mən tar çalıram, mən muğama çalıram. Yəni, mənə belə danışırdı valideynlərim ki, sən uşaqlıqda bərəkətlər edirdin və artıq
Sonra geldim musiqi məktəbi, orta ixtisas musiqi məktəbi, konservatoriya. Bəs necə oldu ki, o qədər musiqi alətinə maraq var ikən tarı seçdiniz? Tarı ona görə seçdim ki, mənim valideynlərim, atam çox sevirdi tarı. Ümumiyyətlə, tarın səsi dünyada onun bənzəri var, amma təkrarı yoxdur. Tarda olan tembir, yəni mən indi də yadıma salıram ki, necə olub, bu sualı çox verirəm özümə, çox gözəl sual verdiniz Nurlan xanım. O səsdə elə bir poetik tembir var ki, onu, nə bilim, inanmıram ki, bir Azərbaycanlı o tembiri, o səsi sevməsin. Mən uşaq vaxtından o səsin qurğunu oldum, biraz da valideynlərimin təsiri oldu və sevdim. Bax, görürsün, bugünə qədər artıq 60 ildir bu tarla mən dostluq edirəm. Tar mənə baş ucalığı gətirdi, mən də yəqin tarıma baş ucalığı gətirdim. Tar məni 50-dən yuxarı ölkəni gəzdirdi, mən də bu tarı gəzdirdim. Doğrudan da bizim Azərbaycan tarından dünyada yoxdur. Çox millətlər tar çalırlar, istəyirlər. Azərbaycanı kimi tar çalsında bu ola bilməz. Heç vaxt olamaz. Sizcə bəs tarın ən əsas özəlliyi hansıdır? Mən ərdən bilirsiniz, özüm özümə düşünürəm ki, tarın özəlliyi nədədir? O səs tembirini dedim. Yəni, bənzəri var, yəni eynisi təkrarı yoxdur. İkinci özəlliyi mən onu hesab eləyirəm ki, əvvəl tar dizin üstündə çalınıb. Allah rəhmət eləsin Sadıqcana. Sadıqcan dizdən siniyə qaldırdı, böyük inqilab elədi tarda, simlərin artırdı, pərdələr artırdı. Yəni, bu dəqə tar var, İranda da var, dizin üstündə çalınır. Bunu mənə bir dəfə orada müsahibəmdə dedim ki, dedim, niyə öz tarızı bu qədər tərifliyirsən? Mən dedim ki, bunun üstün cəhətləri, bizim tarın üstün cəhətləri çoxdur. Dedim, qardaş, ona görə tərifləyirəm öz tarımızı ki, bizim tar özəlliyi oradadır ki, ürəyin üstündə çalınır. Ürəyimizin başına qoyuruq bu tarı. Mənim üçün özəlliyi budur. 100 nəfərlik simfonik orkestrin içində tək tar tembirlə seçilir. Tembirlə hamı məhtar qalır ki, bu nə alətdir? 100 nəfərlik orkestr orada nə alətlər yoxdur? Dünyanın da ən virtuoz alətləri oradadır. Amma tarın səsi olanın içində çox seçilir. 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 Ömürət müəllim, Azərbaycan Televiziya və Radiosunun Əhməd Bakıxanov adına Xalq Çalğı Alətləri ansamblına rəhbərlik edirsiniz. Ümumiyyətlə, istərdim həmin bax bu ansamblə gəlişinizdən, daha sonra oraya rəhbərlik etməyinizdən biraz danışasınız, bəhs edəsiniz. Mən yatıb yuxuda görməzdim ki, bir vaxtlar mən Əhməd Bakıxanovun adını daşıyan ansamblə rəhbəri edirəm. Niyə? Mən ilk dəfə Asif Zeynalla imtihan verəndə mən baxdım onda gətirib ki, ilk xeyr duaları o sənətkarlardan aldım. Əhməd Bakıxanov, Adil Gəray, Səid Üstəmov, sonra Süleyman Əsgərov, Vasif Adgözəlov, yəni bəzilərin adı yadımdan çıxır. Mən ilk dəfə məndən qabul imtihanı Asif Zeynallıya qabul olanda Əhməd Bakıxanov götürdü imtihanı. Özü də maraqlandı ki, oğlum gəl yaxına. Mən bilmirdim heç o Əhməd Bakıxanovu, tanımırdım. Evdə gəlib deyəndən sonra atama ki, Əhməd Bakıxanov mənlə imtihan götürdü. Atam inanmadı mənim sözümə. Nəsə, o vaxtdan tanıdım onu, amma əfsuslar olsun ki, rəhmətə getdi 1973-cü ildə onun adı verildi o ansambla. Sonra orada Həbib Bayramov bədii rəhbər oldu və yavaş-yavaş məni Həbib müəllim dəvət elədi ansambla. Mən orada böyük həvəslə işləyirdim, çıxış eləyirdim və o sonra dünyasını dəyişəndən sonra 1994-cü ildən mən ansambla bədii rəhbər təyin olundum. Bizim dövlət televiziyamızda ictimai əsaslarla bu ansambla fəaliyyət göstərir. Yeri gəlmişəm, mən qeyd edim ki, bu il bu ansamblın 90 illiyi tamam olur. Bu şərq musiqisi tarixində yeganə ansambldır. Azərbaycanın ilk profesional ansamblıdır. Böyük elmi laboratoriyadır, mən buna ansambl deməzdim. Burada Azərbaycanın bütün karifeyləri oxuyub. Ta ki, bugün son beşiklərə qədər. Görün burada nə qədər xalq artistləri,
Esteri xalq artistləri, Azərbaycan xalq artistləri, əməkdar artistlər yetişdi. O cümlədən yüzlərlə musiqiçi burada püxtələşdi. Yəni bunun özəlliyi, üstünlüyü nədədir bu ansamblın? Mən hərdən otururam, fikirləşirəm özüm-özümə ki, birdən bu ansambl olmasaydı, Əhməd Bakıxanov olmasaydı, bizim muğamımız bugün nə gündə olardı? Yəni o ansamblda olan rənglər, dəramətlər, hər muğamın öz rəngi var, öz dəramədi var, öz çalığı xüsusiyyəti var, səslənmə, vahid səslənmə səs tembiri var bu ansambl. Bu ansambldan gör nə qədər ansambllar yarandı. Baxdı o ansambllar bir növ məktəb oldu. Bir dəfə mən böyük bəstəkar Arif Məlikovla Taylandda idim, qastrol səfərində idik. O, Allah rəhmət eləsin, məni çox sevirdi, xətrimi çox istəyirdi. O, özü də tar çalmışdı. Əhməd Bakıxan onun tələbəsi olmuşdu. Dedi ki, ansamblı soruşdu məndən ki, neynirsən, nələr işləyirsən. Mən ona məlumat verdim. Dedi, sən bilirsən ki, Azərbaycanın böyük bəstəkarı, o ansambla qulaq asıblar, bəstəkar olublar, yetişiblər. Dedim, necə yəni, Arif Məlim? Deyir, o ansamblda ifa olunan repertuarlar ola bilməz ki, bir bəstəkar, Azərbaycan bəstəkarı o ansambla qulaq assın, oradan bir iştirik, bir element götürüb öz əsərlərində istifadə eləməsin. Rəhmətli Qara Qarayev bu ansambla deyirdi ki, bu kamerini orkestrdir. Göründü bizim karifeylər, bizim dahilər necə qiymət veriblər bu ansambla. Mən də bugün fəxr edirəm ki, bu ənənəni yaşadıram. İndi qismət olsa inşallah 90-lilik qeyd olunacaq bizim dövlətimiz bu dəqiqə bizim xalq musiqisinə, muğamımıza, yəni bu ansambl muğam ansamblıdır. Analıq olmayan qiymət verir bu dəqiqə bizim musiqimizə. Mən 50-dən çox ölkəni gəzmişəm, amma heç yerdə rastlaşmamışam ki, musiqiyə belə, dövlət musiqiyə belə qiymət verir və musiqi xadimlərinə bu qiyməti verir. Yəqin, mən ümidvaram ki, mütləq qeyd olacaq bizim ansamblın 90-lıq.
öncə imtihan vaxtından danışdınız, bəhs elədiniz. Yəni ki, bu ali təhsil almaq üçün verilən imtihan idi. Ümumiyyətlə o ərəfədə, universitet illərində müəllimləriniz kim olub? Ümumiyyətlə özünüzü ustad kimi sayırsınız? Kimi hesab edirsiniz? Mən tarı anladığım vaxtdan, başa düşdüyüm vaxtdan mən bir neçə ideallarım olub tarzənlər. Demək olar ki, hamısına mən evə müəllim saymışam onları özümə. Amma ən çox qulaq açmışam Əhsən Dadaşova, Hacı Məmmədova, Bəhram Mansurova, Məmmədağa Muradova, Həbib Bayramova. Yəni, indi bəzilərin görürsən, adı yadımdan çıxır, belə canlı danışırıq. Amma mənim müəllim olub, ilk tarı mənə tutmağı öyrədən olub Musiqi Məktəbində, rəhmətlik Nadir Hüseynov. Bugün onu mən borc bilirəm, qeyd edeyim. Və həm Asif Zeynalda, həm də konservatorda mənim çox gözəl müəllimim olub. Əməkdar İnsanət xadim, Profesor Məmmədağa Kərimov, onu salamlayıram televiziya vasitəsilə. Çox gözəl müəllimdir. Və ustadlar ustadı, mənim müəllimim, müəllimi Kamil Əhmədov. Əgər mən Kamil Əhmədovun yanına getməsəydim, bugün mən utanardım oğamdan danışmağa. Ondan çox şeylər öyrəndim və ən əsası da ki, mən Asif Zeynalda 15 il səs sinifində konsertmeyster işlədim. Özü də kimin sinifində? Xanəndələr, demək olar bütün çox xanəndələrin müəllimi, ustadı Nəriman Əliyevin sinifində. Ondan mən təsəvvürə gətirdim ki, 3 dəfə akademiyayla bir bitirdim o Asif Zeynalda işdə. Ən gənc müəllim idim orada mən. 22 yaşım vardı. Orada hər adamı götürmürdülər. Məni Vasif Gözəlov bəyənmişdi, dəvət elədi. Mən orada fəaliyyətə başladım. Həm müəllim işləyirdim, tələbələr məndən yaşda böyüdü təsəvvürə gətirir. O xanəndə sinifində mənim 22 yaşım vardı, tələbələrin 29-30 yaşları vardı. Utanırdım onlar mənə müəllim deyəndə. Mən özümü müəllim kimi aparamıyordum orada. İçində də utanıram onu deyəndə. Orada mənim keçdiyim o məktəb ki vardı, xanəndə sinifində işləyəndə. Mən onu yerdən otururam, hesablayıram. Elə bir 3 dəfə mən Musiqi Akademiyasını oxudum, bitirdim. Yəni, nə yaxşı ki, şükür Allah, bunu mən hər dəfə qeyd edirəm. O məktəbi gördüm, orada işlədim, orada çalışdım. Ondan fəxr edirəm mən. Dediniz ki, 22 yaşından dərs verirsiniz, müəllimlik edirsiniz. Ümumiyyətlə, ən yadda qalan tələbələriniz kimlər olur? Valla, mənim indi saysam, heç say hesabı yoxdur tələbələrimin. Əminəm. Hal-hazırda saysam, adları yadımdan çıxar. Bir neçə əməkdar artist tələbələrim var. Sonra musiqi ocaqlarında çalışan, musiqi məktəblərində çalışan sayısı hesabçı tələbələrim var. Və o cümlədən bilirsiniz də, biz 10 milyonuq burada. Amma 35-40 milyon o tayda bizim soydaşlarımız var. Mənim qiyabi tələbələrim var. Bax, heç mən onların üzlərini görməmişəm. İndi bu son illərdə internet inkişaf eləyib. Məsələn, Manchesterdən məndən tar öyrənən var. Bir oğlan, özü də musiqiçi deyir o, orada həkimliyi oxuyur. Mənim fanatımdır, mənimlə görüşür, tar öyrənir məndən. Və yaxud elə gənclər var ki, heç mən onları üzün görməmişəm, onlar məni heç 5 metr yaxından görməyib. Hərdən yazırlar, mənə göndərirlər WhatsApp-da və yaxud obri sosial şəbəkələrdə ki, Mövrət mənim, bunu biz ifa eləmişik, bax, sizi yamsılayırıq. İnandırım ki, elə gözəl də yamsılırlar məni. O saradan da mən, o tərəfdən də baxdım, gətirdi ki, mən utanırdım. Mən 25 yaşım vardı, gördüm məni yamsılayanlar çoxdur. Hətta 30 yaşında tarçalan vurdu, gördüm məni yamsılayır. Mən utanırdım, deyirdim, ay Allah, mən necə deyim buna ki, mən bunu bir il qabaq bu barmaqları çalmışam, indi sən bunları eləyirsən. Elə-elə-elə yavaş-yavaş yaşa doldum, gördüm ki, elə yamçılayırlar. Və qoy yamçılasın mənə. Heç yamçılamaq özü də istedaddır. Amma, lazımdır ki, öz dəsti xəttin olsun. İzlə gedənin heç vaxt izi olmur. Mən onu bilirəm. Dediniz ki, yamsıladanlar çox olub, bu sizi qıcıqlandırıb mı? Çox mu qıcıqlandırıb? Yox, bir saçan qıcıqlanıram mən.
Elələri var yamsılayır, halallığını alır. Hı-hı. Gəlib deyirlər ki, halal elə. Və yaxud efirdə, televizyonda deyirlər ki, bax, bu onun çalğısıdır. Və yaxud öz tələbəsinə öyrədir. Mən indi də görürsən bir yaxşı Əhsən Dadaşov, mən də çox yamsılamışam, Hacı Məmmədovu. Tələbəyə deyirəm ki, bu mənim deyil, bu Əhsən Dadaşovundur. Bu Hacı Məmmədovundur. Amma elələri var. Mənim ona öyrətdiyimi öyrədir tələbəsimi, özünü də pak elə, elə bil öz atasının malıdır. Onda mən qızıqlanıram. Yoxsa halal xoşları, mən xalq üçün yaratmışam onu da, xalqın malıdır, mən də onu xalqı qaytarmalıyam, mən kimə ki? Müəllid mənim, sizcə həyatda ən böyük qazancınız nə olub və yaxud nədir? Mən ərdən özüm-özümə bu sualı verirəm, nə yaxşı ki, Azərbaycanlıyam. Nə yaxşı ki, milli kökə bağlıyam, nə yaxşı ki, kimliyimi sevirəm, torpağımı sevirəm, ailəm var, gözəl ailəm var, evlatlarım var, nəvələrim var. Nə yaxşı ki, bizim belə musiqimiz var, tarımız var. Bugün biz türklüyümüzü dünyaya subut eləmək üçün heç qılıncı lazım deyil bizə, bir əlimizdə sazımız, tarımız olsa bəs eləyər bizə. Çox yaxşı bir anda ki, tərdən bu qədər danışdıq və sözsüz ki, həm sizin, həm də xalqımızın ən çox sevimli alətdir. Mən çox istərdim ki, bizə burada canlı bir ifa təqdim edəsiniz. Bir anda ki, tərdən burada yalnızdadır. Tamaşaçılar bağışlayardım, mən burada səslənmə necə olacaq? Hər halda canlı səsini yazılacaq. Eyrəksiyim, ya, bağışlayarlar. Çox sağ olun. Həqiqətən feyz yab etdiniz bizim gözəl ifanızdan. Təşəkkür edirəm. Siz də sağ olun. Çox sağ olun. Və Möhlət müəllim, əslində bizim sizinlə bu günlərdə görüşməyimiz əvəz yerə deyil. Sizin yubileyiniz yaxınlaşır. Artıq 65 illiyiniz olacaq bu günlərdə. Və geriyə dönüb baxanda necə bir həyat yaşadı Möhlət Müslümov? Necə fikirləşirsiniz? Valla, mən ərdən fikirləşirəm ki, mən heç yaşamamışam ki, tar qoymadı məni yaşamağa. O qədər tar çaldım ki, o görürsünüz də düzdür, ömrümün çox vaxtı elə musiqi ilə keçdi, tarla keçdi, səfərlər, sayısı hesabsız mən deyərim səfərlər. O illərdən bu illərə qədər, ta ki indiyə qədər elə yenə də şükür Allah, amma onu bilirəm ki, çox şərəfli ömür keçdi. Boş-boşuna keçmədi, nəsə elədim xalqım üçün. Və mən hərdən hesablayıram bu yaşımı, bəlkə bu yaşı üst-üstə gəlsən, iki dənə belə yaşı yaşamışam. O bir insan ömrü onu çatdıra bilməz. Demək olar ki, gərgin də, yəni nə gecəm vardı, nə gündüzüm vardı.
Gece gündüz çalışırdım, yine de deyirəm, saysız hesapsız konsertler. Şükür Allah'a ki, çalışmışam, gəlib bu yere çatdım da, mənə kismet oldu bizim bak bu günümüzü görmək. Niye deyirəm bunu? Məndən də böyük sənətkarlar olub vaxtı ikən dünyasını dəyişiblər. Onlar bu firavanlığı görmədilər. Yəni onlar, mən gedirdim bir ölkəyə, gedirdim orada deyirdim ki, Muğamın beşiği Azərbaycan. Niyə Muğam simfoziumları Azərbaycanda olmasın, başqa dövlətlərdə olsun? Onlar bizim qədər, bizim dərinlikdə Muğamları yoxdur. Amma bu son illərdə, inandırım ki, bu mənim səmimi sözümdür. Bunu mən hər gün deyirəm, hər gün qeyd edirəm ki, biz gecə gündüz borclu olmalıyıq dövlətimizə, dua eləməliyik. Analığı olmayan tədbirlər keçirir bugün. Simfoziumlar, festivallar, beynəlxalq simfoziumlar, festivallar. Bütün dünya gəlir Azərbaycana muğam haqqında, muğam dinləməyə, qulaq asmağa ki, muğam nədir? Bak, bugün artıq öz yiyəsini tapdı muğam. Ki, doğrudan da bugün muğamın yiyəsi Azərbaycandır. Və elə ölkə olurdu, biz gedirdik o mənfur qonşularımız Tarçın deyirlər ki, Tar bizimdir. O qədər mübahisələrimiz olurdu. Bugün rahat gedirik, rahat danışırıq ki, bütün dünyaya sübut olundu ki, Tar Azərbaycanındır. Artıq UNESCO-nun şah aləti elan olundu muğam. Bu məni sevindirir ki, yəni boş-boşuna yaşamadıq biz. Mənim də nəsə bir balaca da olsa əziyyətim olduğu tar sənətində. Düzdür, məndən əvvəl yaşayanlar çox zəhmət çəkiblər, Allah rəhmət eləsin dünyasını dəyişənləri. Sağ həyatda olanlara Allah can sağlığı versin ki, tarım bugünkü günü için çox çalışdılar. Bu məni sevindirir. Vallahi hiç yaş yadıma düşmür, istəyirəm, yenə də ifa edeyim. Mizrab, mən demişəm, mizrab açan görsəm əlimdən düşür, onda istifa verəcəm tara. Hələ ki, Allah sizə uzun ömür can sağlığı versin və bundan sonra da daha gözəl ifalarının daha da böyük və möhtəşəm səhnələri fəth edəsiniz. Ümumiyyətlə, musiqimizin təbliği naminə dünyanı dolaşan bir şəxs kimi ən yadınızda qalan səhnə hansı olub? Ən yadımda qalan səhnə bilirsiniz nə olub? Bayaq qeyd elədim, bizim böyük bəstəkarımız Arif Məlikovla biz Taylandda qastroldaydıq. Orada 7 dünya bəstəkarlarının simfoniyaları səslənməli idi. Elə bir qayda qanun vardı ki, orada o ölkələrdən birindən onların xalq musiqisində dəvət edirlər. O cümlədən məsələn bizim üçlüyü dəvət eləmişdilər Cabbar Qarayağdı adına. Muğam üçlüyü, xanəndə Zahid Qüliyev, çox gözəl xanəndədir. Xalq artisti Fəxrəddin Dadaşov kamança, pardon mən. Bizə demişdilər ki, 20 dəqiqədən artıq çıxış olmaz burada. Çünki 7 simfoniya çalınıb, ən axırda Arif Məlikov simfoniyası çalındı, 7-ci simfoniyası. Ondan sonra biz çıxıb orada səhnədə 20 dəqiqə hesablamışdıq, 20 dəqiqə yarım olmaz demişdilər, ancaq 20 dəqiqə olmalıdır. Çox möhtəşəm bir Taipeydə, çox möhtəşəm bir salondaydı. Və biz orada özümüz-özümüzə deyirdik ki, görəsən, hansı bəstəkarın əsərinə çox əl çalsalar, deməli, özümüz-özümüzdə fikirləşirdik ki, ən güclü bəstəkar budur. Belə oldu ki, Arif Məlikov simfoniyası çalınandan sonra əllər dayanmadı. O qədər əl çaldılar, bizə ruh gəldi, çıxdıq. Mahur indi muğamı ifa edirdik, major muğamdır. Özümüz onu seçmişdik ki, orada onun majoru biraz tez anlayırlardı. Orada biraz şuxluğu var, qəhrəmanlığı var, oynaqlığı var o muğamda. Çıxdı onu ifa edik, durduq ayağa baş edik. Bir dəfə, iki dəfə, üç dəfə gördük, bizi bıraxmırlar səhnədən. Siri çıxaq səhnədən, dillə qaydın, baş edin. Bir də onu gördüm ki, o zalın ortasından rəhmətli Arif Məlikov gəlir, dahi bəstəkar idi, çox dahi bəstəkar idi. Elə ağlayır sevindiqindən. Bir də onu eşitdim, deyir ki, bizim muğamımız göz dünya bəstəkarlarının əsərlərinin deyəndi yüksək, hətta qalxdı ondan yüksək bir profesional səviyyə.
Artıq demə Arif müəllimə demişdilər ki, bir daha otursunlar, ola bir yarım saatdə çıxış eləsinlər. Orada icazə verilmir ha, başqa. Əgər 20 dəqiqə deyiblərsə, 20 dəqiqə. Və mən hər onu fikirləşəndə fəxr edirəm ki, mənim xalqımı, mənim millətimi belə bir çıxışı var. Yəni, sonra biz oturduq orada, Yaponiyadan bəstəkar vardı orada, görkəmli bəstəkar. Yeni Zelandiyadan vardı, Koreyadan vardı, dünyanın Aziyatik ölkələrdəndir. Orada onların söhbətlərinə qulaq astıq. Onlar dedi ki, sizin muğamınız profesional musiqidən yüksəklərdə dayanan bir musiqidir. Və Arif Məlikov da rəhmətlik. Orada qanadı yoxdur onun uçmağa. Və mənim ən çox yadımda qalan, sahisi hesabsız olub, yüzlərlə belə yadda qalan hadisələr olub. Mən bunun ən gözəlini danışdım burada. Gözəl və maraqlı nümunəsini danışdınız. Mühlet müəllim, ümumiyyətlə sizin üçün xüsusi olaraq musiqi, kompozisiya bəstələyən bəstəkarımız olubmu? Mənim üçün Fərəc Qarayev 1998-ci ildə bir ilə yazdı o əsəri. Əsər də belə idi, muğam, xitvə, surə. Yəni, bilirsiniz də, xristiyan bəstəkarlar Bibliyədən istifadə eləmişdilər öz əsərlərində. Amma bizim müsəlman aləmində heç vaxt Quran ayələrindən əsərlərdə istifadə olunmamışdı. Fərəc müəllim mənə zəng elədi, o Moskvada yaşayır. Dedim, mənim belə bir fikrim var, Şüşlər muğamı. Dedim, Fərəc müəllim, Şüşlər muğamın kamança çalsa yaxşıdır, tarda bir o qədər səslənmir. Dedi, yox, məhz tar lazımdır. Yəni də, o ansambl ki, onu ifa edəcək, oran direktori səni şəxsən tanıyır, deyib ki, o olsun tar sana. Bir ilə yazıldı bu əsər, çox çətin avantqard musiqidir, bilirsiniz. O, Nüyv ansamblı var Hollandiyada. O, hər solist, Zborni Mir deyirlər, o futbol komandaları olmur. Elə bir ansam. Milli yığma oldu. Milli yığma, hər musiqiçi bir ölkədəndir. Mənim üçün də çox maraqlı idi. Bir ilə yazıldı bu əsər, hər gün telefonla danışırdı. Mən əsərin birinci hissədə tar yavaş-yavaş qoşulur o qərb alətlərinə. Onun mənası belə deməkdir. İkinci hissədə sırf üstünlüyü alır tar özəlinə, Şüşlər muğamını improvizasiya edir. Üçüncü hissədə Quranın surələrindən oxunur orada o tonalistə. Çox bir möhtəşəm, yəni onun bir mirası oldu Hollandiyada. Sonra üstündən bir il keçdi, yenə təzədən Hollandiya dəvət edirlər üç konsertinə. Orada da elə bir hadisə oldu, yəni alqışlar dayanmırdı. Sonra bəstəkar Firəngiz Əlizadən heç dəfə əsər yazıb, mənim çalğımı nəzər alıb, ora salıb. Sonra son əsəri Firəngiz xanımın Amerikada oldu, mənim adım Dənizdir, yarım saatlik opera idi. Amerika müğənniləri də vardı orada, musiqiçiləri də vardı, yəni not ifaçıları. Buradan da biz gedmişdik, deməli, Mələk xanım Əyubova, Babək Niftəliyev, biri o oğlanın rolunu oynayırdı, qızın sevgilisini Babək. Mələk xanım o oğlanın anasının rolunu, ana rolunda oynayırdı. Mənlə də Fəxrəddin həm orada qərb iştiriklərini də çalırdı o musiqiçilərlə, həm də muğamları ifa edirdi. Orada mənim yadımdadır ki, 24 dənə o tamaşanın sponsoru var idi. Baş sponsor gəldi, yaxınlaşdı ki, orada biz bir yarım dəqiqə Simay Şəmsin əvvəlini çaldı. Gəldi, ona qulaq asandan sonra gəldi, yaxınlaşdı ki, onu bir ayrıca ikisimiz ifa eləyində. Biz ikisimiz ifa eləyində gördük, nəsə ingilis dilində danışır. Tərcümə edədilər bizə ki, deyir ki, bunların ikisinin ifası o Simay Şəmsdə. Bir də orkestrin səslənməsinə bərabərdir. Buna alətlərdir. Tar orada da, kamançamız, tarımız orada da sözümdür. Və mən çoxdur belə hadisələr. Mən nə qədər sığır onları danışıram. Bəs özünüz nə vaxtsa musiqi bəstələməyə cəhd etdinizmi? Mənim gənc vaxtlarımda o qədər melodiyalar gəlirdi ağlıma. Lenti almağa çatdırdınızmı? Mən məşq eləyirdim.
Qoy bir dənə etiraf edeyim, bunu danışmamışam heç yerdə. Məşq edirdim, gecə saatlə 2-yə qədər, 3-ə qədər. Anam rəhmətli deyirdi ki, ay bala, dur, gəl, yat. Yatırdım, yuxuda axtardığımı tapırdım. Otururdum təzədən, dururdum yuxudan, təzədən tarz alırdım. Anam gördüm, atama deyir ki, bu uşağı bir həkimə göstərir, bu nəsə yuxudan ayrılır, oturur, tarz alır. Doğrudan da elə mahnılar gəlirdi, amma utanırdım onları. Onda bilirsiniz, elə bir dövrdü ki, heç mənim magnetofonum yox idi, onları bir yazım yadımda saxlayım. Sonra utandım ki, dedim əşi, var bir neçə dənə, görürsən, özümdən belə rəng kimi düzəlmişəm. Amma utanıram demək olar mənimdir. Çünki bizim elə gözəl bəstəkarlarımız var. Elə gözəl bəstəkarlarımız var. Onların yanında mən utanıram deyən mən nəsə yazım. Mən bəstəkaram və yaxud mən onların yanında tarzənəm. Amma mən tarda elə özümə məxsus elə deyiləm var. O özü elə bəstəyə bərabər bir xallardır. Mürət müəllim, ifalarınızdan ibarət ilk musiqi toplusu disk alında çıxaran şəxslərdən birisiniz. Ümumiyyətlə, istərdim həmin o diskin tarixçəsini danışasınız. Neçənci ilə təsadüf edirdi, nələr var idi həmin o diskdə? Mən qeyd edim ki, bizdə hələ diskovet sistemi yox idi. Heç mən özüm də bilmirdim ki, disk nə olan şeydir. Çıxmışdı diskimiz, gətirdilər, verdilər mənə, gətirdim Bakıya. Kimə göstərdim, bilmirdilər o nədir. Özüm də nə də onu oxudumağa bir mən... Neçənci il idi o? 90-cı il. Səhnədə ifa edirik, cəmaat oturub, ağlımıza gəlmir ki, bizi yazırlar. Nəsə demə, bizi yazırlar səhnədən, həm solo muğamları ifa edirik, həm üçlüklə. Üstündən bir il keçdi, bizi təzədən dəvət edirlər Parisə ki, sizin diskin prezentasiyasına. Biz də bilmirik nədir. Gəlmiş yora, gördük ki, orada bizim haqqımızda anotasiya yazılıb, şəkillərimiz. İçində də belə güzgüyə oxşayan bir şeydir. Valla bilmirdim mən də, mən boynumu alıram. Mən danışıram, 29 ilin söhbətini edirəm. Onu sonra oxuduranda bildim ki, doğrudan bizi səhnədən başa saldılar bizi. Hətta biz biraz peşman olduq ki, səhnədə nəyə yazıblar bizi? Kaş bizi studiya şəraitində yazarlar. Daha təmiz olardı. Təmiz olardı. Hətta orada bir mən dedim o tərcüməçiyə gidiyinə ki, bura biraz qəşəng tembir verərdilər, eko verərdilər, xol verərdilər. Ola güldülər. Dedilər, bizə o lazımdır. Bizə alətdən nə çıxırsa təbii səs, biz onu yazırıq. Bax, o disk bu dəqiqədə mənim evimdə var. Yəni, qoruyub olar, saxlayıram. 20-dən artıq diskim çıxıb müxtəlif ölkələrdə. İtaliyada, Hollandiyada, Almaniyada, Kanadada, İsraildə də hətta yazılarımız var. Amerikan özündə. Yəni, dünyanın elə bir ölkəsi yoxdur ki, orada bizim disklərimiz satılmasın. Vaxtıkən gedirdik özümüz, öz disklərimizi görəndə xarici ölkələrdə doğrudan uçmağa qanadımız olmur. Mürət müəllim, getmək istədiyiniz hansısa bir ölkə var mı? Xüsusi olaraq məhz həmin ölkənin səhnəsinə çıxış eləmək istəyərdiniz deyə bir arzunuz var mı ürəyinizdə? Təbii ki, istəyirəm. Son vaxtlarda, yəni, mən çox getmişik bu son illərdə. Yenə deyirəm, olmadığım ölkə yoxdur. Amma ən çox sevdiyim Avropa ölkələrdir. Fransada muğama elə qulaq asırlar ki, mən istəyərdim, yenə də gedim, məsəl üçün, Fransada muğamı ifa edeyim. Gözlənilir inşallah. Yeni bir layihə var, hələ birinci zəfət üçün verilişdə deyirəm. Bir həftə bundan qabaq mənə təklif ediblər. İnşallah indi qoy təki baş tutsun, mən sizin verilişlə çıxıb yenə açıqlama verirəm buna. Yaxşı, biz sizə uğurlar arzu edirik əlbəttə ki. Ümumiyyətlə, tarı həyatınızı məhəbbət adlandırmaq olarmı? Tar elə bir qüvvədir ki, inandırım sizi ki, məhəbbətdən də güclü qüvvədir bu. Mən hərdən olub da, görürsən, gedirəm bir dincəlməyə, bir sanatoriya deyim. Daha ora tar aparmıram. İnandırım sizi ki, balalarım üçün necə darıxıramsa, tarım üçün də elə darıxıram tarsız olanda. Elə beynimə çalğılar, elə şeylər düşür yadıma. Ürəyim patlayır, deyirəm, tez gedim, oturum bir ifa eləyim onları. Deməli, nədir bu? Elə
karı olan məhəbbətdir də. Çox güclüm. Mən bunu dünyanın, nə bilim, deyirlər qadına məhəbbət, anıya məhəbbət, vətənə məhəbbət. Bunlar öz yerində var. Amma tar da elə vətəndir, tar da anadır. Tar da mənim torpağımdır, kimliyimdir. Bilirik ki, övladlarınızdan Rüstəm sizin yolunuzu davam etdirir və yəqin ki, siz olmuşsunuz onun ilk müəllimi, deyilmi? Yox, Rüstəmi mən istəmirdim ki, bu sənətə geçsin. Elə bir iş alındı ki, mən iki aylıq Mərakeşdə qastrolda oldum. O da düşdü o məktəblər vaxtına. Mənə evdə deyirdilər, deyirdim, yox, olmasın musiqiçi. İstəmirdim, o çətin yoldu da, çətin işdi. Gəldim qastroldan, gəldim, gördüm ki, atam Allah rəhmət eləsələnləri götürüb, Rüstəmə aparıb, yazdırıb musiqi məktəbinə. Artıq Rüstəm bir aydan artıqdır ki, oxuyur musiqi məktəbinə. Mən də danışamadım. Bizlərdə də belə bir şey vardı, atan dediyi söz o qanun idi bizim üçün. Düz danışmasaydı, mən deyə bilməzdim ona ki, düz eləməmsən. Yəni, elə oldu, Rüstəm oxudu. Şükür Allah, mən ondan razıyam bir, həm ata kimi, həm bir müəllim kimi. Amma özüm ona heç nə dəstəmədim, özüm öyrədmədim. Niyə? Səbəb nə idi? Mənim hövsələm çatmadı, mən öz evladıma öyrədim. Valla, inanın səmmiyyətmə. Yəni, bunu neçə də mən müsahibələrimdə demişəm. Onu öz müəllimin tələbəsi elədim, öz müəllim. Məhməd Ağa Kərim onun tələbəsi. Ağa Səlim Abdullayevin yanına getdi. Ramiz Əzizov, çox gözəl müəllimləri oldu onun. Bu yaxınlarda da Muğam müsabiqəsində iştirak elədi, çox uğurlu iştirak elədi. Yəni, məni bu fərəhləndirdi bir ata kimi, yəni bir müəllim kimi, ustad kimi. Çox yaxşı. Bəs digər övladlarınız hansı yol seçdilər? Onlar başqa sahələrdədir. Bir qızım var, iki oğlum var. O qızım və öbür oğlum başqa sahədə işləyirlər, çalışırlar. Hamısı ali savadlıdır, evdardırlar. 7 nəvə var. Allah sizə qismət eləsin. Çox gözəl nemətdir. Yəni, nəvələrim də çox yaxşı oxuyur dərslərim. Onların da heç birini qoymadım musiqiyə qoysunlar, birini qoy elmlə məşğul olsunlar. Çünki elə qorxuram musiqidən. Gərək ya olanda 5-6 nəfərin biri olasan. Yoxsa əgər çətindir də, bilsən, bir tarçalan 20-25 ilə əmələ gəlir. Əgər o da əmələ gəlsə. Bir 15 il elə təhsil oxuyursan, 10 il praktika. O da, nə bilim, Allahın işi. Düzdür, Allah-u Teala istedad verməsə, heç nə eləyə bilməzsən. Allah-u Teala sən o mükafatı verməsə, sən onu eləyə bilməzsən. Amma zəhmət tələb eləyən işdir, çox çətindir. İynə ilə yer qazımaqdır. Rüstəmlə belə sənətlə bağlı mübahisələriniz olurmu heç? Çox, çox. O Muğam müsabiqələrində elə bax siz aparırdınız, orada çox gözəl də aparırdınız. Təşəkkür edirəm, çox sağ olun. Mən otururdum orada. Yəni, o ifa eləyib qutarına qədər mən özümdə olmurdum. Gəlirdim evə, evə gələndən sonra başlayırdı. O sağlam mübahisə edirdi ki, ondan. Deyirdim ona, mən iradlarımı deyirdim ona, təkrarına baxırdıq, qoyurdum iradlarımı deyirdim ona. Bu mütləq lazımdır. Heç mən bir atası olmayayım, mən xoşlayaram bir başqa bir müəllim, Rüstəmdən böyük. İradlar bildirsin. Mən dostlarıma da deyirdim ki, bildirin ona iradlar uzayır. Mən xoşlayıram. Ümumiyyətlə, mən tərifi xoşlamamışam, heç cavan vaxtı da. Mən tənqidi xoşlamışam ki, qoy... Oradan dərs çıxarmalı olur. Tənqid özü bilirsiniz rəndə deyə, yolur, hamarır, düzəldir. İndi çoxları görsən, tənqiddən azıqları gəlir. Hamının tərifdən xoşu gəlir də. Tərif nə qədə olar? Özdə mən o da qədə tuturam. Bu yalandan tərifləyir ya doğrudan tərifləyir. Amma adam var elə onu yalandan tərifləyirlər. O da arxain olur, heç eləmir. Tənqid yaxşı, tənqid ayıqdır, sağlam tənqid amma, belə qərəzli tənqid yox. Ola bilər ki, evladınızla gələcəkdə bir konsert vermək falan, bu kimi fikriniz var? Mütləq, mən demişəm, yazacaqam inşallah. Bu elə payıza planlaşdırırıq, sonra elə bir səfər də olmalıdır bir yerdə, istəyirəm ondan çıxış eləyim. Ümumiyyətlə, onu da ona görə ki, mən özümü göstərməyə görə yox. İstəyirəm belə yadigar nəsə qalsın da, nəvələrim bir vaxt baxarlar, deyərlər ki,
Ne yaxşı ki bunu yazıblar. Bəli, Məhlət müəllim, xanımınız ümumiyyətlə səfərlərinizə, tara, musiqi sizi qıskandı mı heç? Yox, qıskancılıq olmuyor. Belə xanımın böyük rolu olub mənim bu yerə gəlib çatmağıma. Valla, bilirsiniz, sənətkarın xanımı olmaq və yaxud xanım sənətkarın əri olmaq çox çətindir onlar üçün. Çox olduqca çətindir. Bilirsiniz də, indi var, yəni siz də demək olar ya, bu sənətdə siz də görün, neçə vaxt o verişləri apardınız, görürsünüz. Nə qədər kaprizlər var. Ona gəlirsən evə, yorğun, arğın, o kaprizlərə dözməlidir xanım. Vaxtı-vaxtında sən elə qarşılamalıdır, elə yeməyi verməlidir, paltarı hazırlamalıdır. Məsələn, xanımın xanımlığı oradadır ki, öz yoldaşına xidmət eləsin, ən arxusundakı sənətkara. Və yaxud elə qadın sənətkar olsun. Mən elə ailələr var, görürəm, onun yoldaşı elə hörmət edir xanımına ki, bir sənətkar kimi konsertdən gəlir, sakit olun, ona xətrinə deymək olmaz, qoy dincəlsin. Çox çətindir sənətkar yoldaşı olmaq, mənim o sarıdan baxdım gətirib. Nə gözəl, verilişimizin sonuna doğru istərdim bir məsləhət, tövsiyə verəsiniz gənc musiqiçilərə, xüsusən də tarifacılarla. Mənim məsləhətim odur ki, bizim xalq musiqimizi sevsinlər, sevirlər şükür Allah'a. Amma qoymasınlar ki, o xalq musiqimiz assimilasiya məruz qalsın. Nə mənada? Yeniliyə çox can atırlar. Modern gözəl şeydir. Amma, klassik yolumuz var bizim. Bizim ata-baba yolumuz var. Bayaq qeyd elədim söhbətinin əvvəlində ki, gör kimlər olub. Bilirsiniz, ərdən elə hala salırlar muğamı ki, olmaz elə. O muğama qarşı qərəzli bir fikirdir. Amma onunla bərabər çoxsu var ki, görürsən ki, gözləyirlər, o yolu gözləyirlər, klasikanı gözləyirlər. Amma mən hərdən pis oluram, ərkim çatanlara deyirəm. Tövsiyəm budur ki, sevsinlər, düzgün musiqimizi sevsinlər. Başqa xalqların musiqisinə qarışdırmasınlar, qoymasınlar pis təsirlərə uysun musiqimiz. Elə olsa inandırım sizə ki, valla, çox istedadlı xalqıq biz, həddindən artıq. Bizim xalqın istedadı, özlə mən tək elə buranı demirəm, bütün dünya Azərbaycanlılarını deyirəm. Lap gedər Amerikada yaşayar bir Azərbaycanlı, elə bir istedadı olar ki, elə bir səsi olar ki, elə bir ürəyi olar, elə bir tarçalar ki, dəhşətə gələrsən. Çox istedadlı xalqıq. Amma, düzgün çalğı öyrənsinlər, düzgün oxumağı öyrənsinlər. Başqa qoymasınlar, başqa yadxallar olsun olan ifalar. Və son sualım belə olacaq. Sizcə uğurlu musiqiçi olmaq üçün ansamblda ifa etmək yaxşıdır? Trio da mı şayət, yoxsa solo ifa? Mən qoyduyum, heç o məsələyə biz toxunmadıq. Elə yaxşı sual verdiniz. Ən çətin mən müşahidə eləməyi hesab eləyirəm. Bu sənətdə. Çünki müşahidə eləyən tarzən həm xanəndəyə cavab deyirdi, həm kamançalana cavab deyirdi, həm də özünə cavab deyirdi. Hamını gözləməlidir. Bəli, üç nəfərsən, əsl üçlükdən gedirsə söhbət. Ansamblın öz çətinliyi var. Ansambl rəhbəri, mən 25 ildir ansambl rəhbəriyəm, ən çətin muğamları ifa eləmişik, ən qəliz repertuarlar ifa eləmişik. Onun öz özəlliyi var, çətinliyi var. Salist mənə ən asan gəlib salistliyə eləmək. Götürürəm tarihi, özüm-özümə cavab deyəm. Müşahidçi də var, məni müşahid edirlər. Harada istəyirəm, ağırlaşdırıram, harada istəyirəm, onu tez ifa edirəm, harada istəyirəm, onu adili bütün deyirlər musiqidə. Yəni, ürəyin istəyən kimi onu ifa edirsən. Amma ən çətin müşahidi sayıram, mən üçlüyü sayıram. Çalışsınlar, bak, gənclər elə var sözümün canı budur ki, bunun hamısını öyrənsinlər. Nə olar, qoy hamısı olsun da. Görsən, eləsi var ki, qəşəng salistdir, amma üçlük ifa eləyə bilmir.
Və yaxud ansamblda oturur, ansambl rəhbəridir. Nə üçlük ifa edə bilir, nə solistlik edə bilir. Amma bunun üçü də olanda çox gözəl olur. Üçü bir yerdə birləşəndə. Üstəlik müəllimlik. Tələbə də elə müəllimdən udur. Həm müəllimdir onun müəllimi, həm də ifaçıdır. Tələbə görünə boydurdur orada. Yoxsa görürsən müəllim var ki, ancaq müəllim işdirikləri öyrədir tələbəsinə. Onu da öyrədirik biz. Öyrədirəm. Sonra boş vaxtım oturub olar, tar çalıram, onlar da yazırlar hamısını. Görün nə qədər düşdü tələbə qabağa. Bax, bunları bilsinlər, bunları öyrənsinlər. Çox yaxşı. Məhlət müəllim, bir də qarşıdan gələn doğum gününüz münasibətində sizə Azərbaycan televiziyası adından təbrik edirik. Sizə can sağlığı və sözsüz ki, yeni yaradıcılıq uğurlar arzu edirik. Çox sağ olun, Nurana xanım. Mən də bizim dövlət televiziyamıza. Mən oranı hər ora qapıdan girəndə 14 yaşında ilk dəfə orada mənim çıxışım olub. Mən ora ata ocağı sayıram oranı. Son dövrlərdə də özdə elə bir inkişaf var ki, məni sevindirir. Yəni, o samballı sənətkarlara dəvət edirlər. Bizim o böyük karifey diktirramızı eşitmişəm dəvət olunub ora. Çox sevinmişəm buna. Mən minnətdaram ki, bu veriliş, bak, belə gözəl verilişlər. Əvvəllər belə verilişlər yox idi. Bak, oturmuşu, çox gözəl. Mən uğurlar diliyirəm sizə, sizin verilişə də, sizin rəhbəriyə də. Təşəkkür edirik biz də sizə, minnətdarıq verilişimizə təşrif buyurduğunuz üçün. Əziz tamaşaçılar, sizinlə isə növbəti həftəyə də vidalaşırıq. Sözsüz ki, eyni gündə, eyni vaxtda yenidən Bakı gecələrində görüşənə dək demək istərdim və sözsüz ki, bu günlərdə verilişimizin sonunda musiqi işləyəcəksiniz. Bunun üçün biz piyanoçu Murad İsmayılova təşəkkürümüzü bildiririk. Gecəniz xeyrə.